Aksiyanı təşkil etməkdə məqsədiniz nə idi? Dövlətə qarşı çıxırsınız? Dövlətə yox, hökumətə. Tez ol danış görüm. Nə demişsən orada cəmaata? Yaxşı. Yoxdan gələni var elədim. Mən nə dedim ki? Haqq əhlini ümidvar elədim. Mən nə dedim ki? Məzlumlara qan udduran alçaqları bir-bir söz udmağa vadar elədim. Mən nə dedim ki? Xofdan əyilib bütbərə solmuşlar önündə. Qansız bütü inkar elədim. Ha, mən nə dedim ki? Tərk elədi şeytan bu könül varını getdi. Haqqımla yerin dar elədim. Ha, mən nə dedim ki? Gördüm ki, pul üstündə bu dünyanı tuturlar. Dünyanı xəbərdar elədim. Mən nə dedim ki? Haqqın özünü axtardım, onun qəbrini tapdım. Amma sözün aşkar elədim. Mən nə dedim ki? Qalx ayağa, bəsdir, getdin 30 sutka, polisə müqavimət.